Deməli, biz bu gün statikanın əsaslarından danışırıq. Ümumiyyətlə görə statika bölməsi nədir? Statika cisimlərin tarazlığını öyrənən bir bölmədir. Mexanikanın bir bölməsidir. Tarazlığın deməli növlərini öyrənirsə, şərtlərini öyrənirsə, tarazlığı öyrənirsə, onda gəlin görək bu tarazlığın neçə növü var. Tarazlığın 3 növü var. Birinci, dayanıqlı tarazlıq. İkinci dayanıqsız, üçüncü isə fərqsiz tarazlıq. İndi gəlin dayanıqlı tarazlıqdan danışaq. Dayanıqlı tarazlıq nədir? Cismi tarazlıq vəziyyətindən çıxardırıqsa, o yenidən öz əvvəlki vəziyyətinə qayıdır. Əgər qayıdırsa, bu dayanıqlı tarazlıqdır. Qayıtmırsa, dayanıqsız tarazlıqdır. Dayanıqlı tarazlıqda, yəni cismi tarazlıq vəziyyətindən çıxardanda, əvvəlki vəziyyətinə qayıdanda, biz deyirik ki, bu cür tarazlıq halında potensial enerji minimum olur. Y potensial bərabərdir minimum. Ekran paylaşmam sizə. Hə, bir dəqiqə. Üzrsən. Deməli, potensial enerji nə olur? Minimum olur. Cismi tarazlıq vəziyyətindən çıxardanda onun deməli potensial enerjisi artır və cisim tarazlıq vəziyyətinə doğru qaytarmağa çalışır. Bu, onu əvvəlki tarazlıq vəziyyətinə qaytarmağa çalışan qüvvəyə biz əvəzləyici qüvvə deyirik. Məsəl üçün, belə göstərim sizə. Bir cisim asılıb buradan. Bu cisim biz bu vəziyyətə gətiririk əlimizlə. Toxunaraq bu vəziyyətə gətiririk. Burada yaranan qüvvələri göstərim sizə. Bu olur. Deməli, ipdə yaranan qüvvəyə nə qüvvəsi demişdik? T gərilmə qüvvəsi. Bilirsiniz ki, bu cismin aşağıya doğru bir mg qüvvəsi var. Və bunu bu əvvəlki vəziyyət, baxın, bu işarə elədiyimdir. Buna deməli, gətirməyə çalışan qüvvəyə biz deyirik əvəzləyici qüvvə. Onun istiqaməti olacaq bu istiqamətdə. F əvəzləyici. Bu oldu dayanıqlı tarazlıq. Deməli, dayanıqlı tarazlıqda nə olur? Potensial enerji minimum olur. Nə oldu dayanıqlı tarazlıq? Cismi tarazlıq vəziyyətindən çıxartdıqda əvvəlki vəziyyətinə geri qayıdırsa, bu dayanıqlı tarazlıqdır. Deməli, cismi tarazlıq vəziyyətindən çıxartdıqda onun potensial enerjisi artır və deməli, cismi tarazlıq vəziyyətinə doğru qaytarmağa çalışan qüvvəyə də biz nə deyirik? Əvəzləyici qüvvə. Deməli, ikinci nədir? Dayanıqsız tarazlıq. Dayanıqsız tarazlıqda rəngini dəyişim. Dayanıqsız tarazlıq nədir? Cismi tarazlıq vəziyyətindən çıxardıqda o əvvəlki vəziyyətinə qayıtmır. Yəni, əvvəlki vəziyyətindən uzaqlaşır, belə deyim. Bu zaman onda nə baş verir? Deməli, biz digərində dedik ki, potensial enerji minimum olur. Onda burada dayanıqsız tarazlıqda potensial enerji, potensial bərabərdir, maksimum olur. Cismi burada tarazlıq vəziyyətindən çıxardanda onda onun potensial enerjisi azalır və yenə də cismi tarazlıq vəziyyətindən uzaqlaşdırmağa çalışan bir əvəzləyici qüvvə yaranır. Gəlin görək bu necədir. Məsəl üçün, mən artıq cismi bu aşağısından bağlayıram. Bu vəziyyətdədir və bu deməli cismi bu vəziyyətə gətirirəm. Deməli, bu əvvəlki vəziyyətidir, işarə elədiyim. Gətirirəm bu vəziyyətə. Yenidən bu əvvəlki bu vəziyyətinə gələcəkmi bu işarələnmiş vəziyyətə? Əlbəttə ki, deməli, gəlməyəcək. Gəlin görək bunun qüvvələrini göstərək. Deməli, aşağıya doğru yenə mg'si. Burada, deməli, bunun əksi istiqamətində bir N reaksiya qüvvəsi və burada olacaq, deməli, F əvəzləyici. Əvəzləyici qüvvə bunu neynir? Öz əvvəlki vəziyyətindən gördüyünüz kimi neynəməyə çalışır? Uzaqlaşdırmağa çalışır. Dayanıqlı tarazlıqda yaxınlaşdırmağa çalışırdı. Dayanıqsız tarazlıqda isə uzaqlaşdırmağa çalışır. Buna da biz deyirik dayanıqsız tarazlıq. Digər üçüncü isə fərqsiz tarazlıqdır. Fərqsiz tarazlıq nədir? Cismi tarazlıq vəziyyətindən çıxardanda ona bu zaman heç bir əvəzləyici qüvvə yaranmır da. Yəni, burada onda biz nə deyirik? Deyirik ki, potensial enerji dəyişmir. Sabit qalır. Baxın, məsəl üçün, belə göstərim cisim.
Bu vəziyyətdə idi. Bu vəziyyətdə idi. Biz bunu tutaq ki, gəlir bu istiqamətə. Əvvəlcə buradaydı, indi burada. Yenə onda bunun qüvvələrini qeyd eləyək. MJ-si əks istiqamətdə də nə? N reaksiya. Onda burada N bərabərdir, MJ olur. Əvəzləyici qüvvə də ki, onda N çıxılsın, MJ olur. O da bizə verir deməli 0. Ona görə də biz deyirik ki, potensial enerji dəyişmir, yəni sabit qalır. Deməli, bunlar oldu tarazlığın növləri. İndi gəlin biz nədən danışaq? Fırlanma oxu olan cisimlərin tarazlığı. Deməli, burada yenə 3 cür hərəkətdən danışacağıq. Birinci, bu formada bir deməli, cisim göstərim. Bu hissəyə biz deyirik fırlanma oxu. Yumurladığıma deyirik fırlanma oxu. Tən bu mərkəzində isə, bu hissədə isə kütlə mərkəzi. Bu birinci olsun. Deyirik ki, fırlanma oxu kütlə mərkəzindən yuxarıda yerləşirsə, bu adlanır dayanıqlı tarazlıq. Baxın, gördüyünüz kimi kütlə mərkəzi budur, fırlanma oxu bu. Fırlanma oxu kütlə mərkəzindən yuxarıda yerləşir. Yəni ki, biz dayanıqlı tarazlıq deyirik. Dayanıqlı tarazlıq bayaq nəyə demişdik? Demişdik ki, cismi öz əvvəlki vəziyyətinə çalışır da, yəni çıxartdıqda. Baxın, biz tutaq ki, əlimizi çəksək buradan, bu əvvəlki öz vəziyyətinə gəlib, bunlar üst-üstə düşəcək. Bu çəkdiyim, belə deyim, çubuqlarla bu formada belə bir şeydir də. Bu üst-üstə düşəcək. Yəni, öz əvvəlki vəziyyətinə gəlib alacaq. Yəni, bu istiqamətdə gələcək. Ona görə biz buna deyirik ki, nədir bu? Tarazlı, deməli, dayanıqlı tarazlıq. İndi ikinci isə bu cismi biz aşağıdan bağlayaq. Tutaq ki, burada. Bu olsun bunun fırlanma oxu, bir də yazmıram. Yaşınla işarə elədiyim isə olsun bunun nəyi? Kütlə mərkəzi. İndi deyirik ki, cismin fırlanma oxu kütlə mərkəzindən aşağıda yerləşirsə, belə tarazlıq adlanır dayanıqsız tarazlıq. Deməli, burada biz tutaq ki, buradan tutmuşuq. Əlimizi çəkərsə nə baş verəcək? Baxın, bu aşağı düşməyə çalışacaq. Belə ucuca qalacaq bunlar, yəni son vəziyyəti bu formada. Belə olanda biz deyirik ki, bu dayanıqsız tarazlıqdır. Digər üçüncü isə fərqsiz tarazlıq. Bəs bu nədir? Fərqsiz tarazlıqda isə kütlə mərkəzi ilə fırlanma oxu üst-üstə düşür. Kütlə mərkəzi də buradadır, fırlanma oxu da buradadır. Onda üst-üstə düşürsə, biz buna deyirik ki, bu nədir? Fərqsiz tarazlıq. İndi gəlin cisimlərin irəliləmə və fırlanma hərəkətlərindən danışaq. Tutaq ki, burada bir O mərkəz olsun. Burada qüvvələr qeyd edək. Məsəl üçün, buradan bir F1 qüvvəsi qeyd edək. Burada bir F2 qüvvəsi qeyd edək. F3-ü burada qeyd edək. Bu F1 belədir də, yəqin ki, görürsün. Burada bir F4 qüvvəsi qeyd edək. Burada da F5 qüvvəsi qeyd edək. Deməli, indi nə deyirik? Bəs irəliləmə, fırlanma hərəkətə görə hansı qüvvələr verir? Deyir ki, qüvvənin uzantısı fırlanma mərkəzindən keçirsə, bu cisimə yalnız irəliləmə hərəkəti verir.
Hansı bunun deməli fırlanma mərkəzindən keçir? Fırlanma mərkəzi buradır. Bu yaşılla nöqtə ilə qeyd elədiyim. Hansı buradan keçir? Baxaq gör uzantısı. Baxaq görək hansının uzantısı keçir. Baxın, bunu uzatsam F1 keçir. Bu F2-ni uzatsam keçir. Digərləri keçmir. Məsələn, F3-ü uzatsam bu tərəfə gəlib çatar. F4-ü uzatsam bura, F5-i uzatsam belə. Deməli, digərləri keçmir. Onda F1 ilə F2-yə deyirik ki, bu qüvvələr cismə irəliləmə hərəkəti verir. Əgər uzantısı fırlanma mərkəzindən keçmirsə, bu qüvvə cismə həm irəliləmə hərəkəti verir, həm də fırlanma hərəkəti verir. Onda bunlar hansı olacaq? Olacaq F5, olacaq F4 və F3. Onda F3, F4, F5 nə olacaq? Həm irəliləmə, həm də fırlanma. Cismə irəliləmə hərəkəti verən qüvvələrin kəsişdiyi nöqtəyə biz nə deyirik? Kütlə mərkəzi deyirik. İndi gəlin biz danışaq qüvvə momentindən. Görək qüvvə momenti nədir? Qüvvə momenti M hərfi ilə işarə olunur. Qüvvənin fırladıcı təsirini xarakterizə edən fiziki kəmiyyətə deyirik biz. Qüvvə momenti M hərfi ilə ifadə olunur. F vurulsun D. Yəni, həmin qüvvənin qoluna hasilinə deyilir moment. Biz həmçinin bunu belə də yaza bilərik. F vurulsun L. Burada L də, D də nə adlanır? Qüvvə qolu adlanır. F bildiyimiz kimi qüvvədir. M isə qüvvə momentidir. Onda gəlin qüvvə momentinin düsturun vahidini çıxardaq. M bərabər düsturu əsasən çıxardırıq. Qüvvənin vahidi Newtondur. Qüvvə qolunun vahidi metr. Newton vurulsun metr olacaq. Bəs bizə sual olunur ki, qüvvə momenti qüvvədən, D-dən necə asılıdır? Gördüyünüz kimi hər ikisindən düz asılıdır. Deməli, biz burada qüvvə momentinin vahidi Newton vurulsun metrdir. Biz bunu beynəlxalq sistemdə Newtonu atsaq, əsas vahidlərlə ifadə etsək, Newton açışı necə idi? Kiloqram vur metr böl saniyə kvadratı. Onda deməli vahidimiz belə qalacaq. Kiloqram vur metr kvadratı. Burada bir dənə də metr var. Ona görə böl saniyə kvadratı şəklində. Bəs bu qüvvə qolu nədir? DL nədir? Qüvvə qolu odur ki, fırlanma nöqtəsindən qüvvə və yaxud qüvvənin uzantısına qədər çəkilən perpendikulyarın uzunluğudur. Məsəl üçün, belə bir çubuğun üzərində bu olsun o mərkəzi. Bunun deməli, biraz bunu daha fərqli cür çəkim. Daha aydın göstərmək üçün. O mərkəzi olsun bura. Deməli, burada bir F1 qüvvəsi qeyd edək. Burada da F2. İndi görək F1-in, F2-nin qolu hansı olacaq? Biz nə dedik qüvvə qolu? Dedik ki, fırlanma nöqtəsindən, baxın bu nöqtədən qüvvənin və yaxud da ki, qüvvənin uzantısına çəkilən perpendikulyardır. Baxın, qüvvəyə çəkə bilmirəm, amma uzantısına çəkirəm. Onda bunu qırıq-qırıq xətlə qeyd edək. Və buradan bura qədər olan məsafəyə biz deyirik nə? Qüvvə qolu D və yaxud da L. Buradan necə gəzirik? Bax, bu məsafə adlanır, deməli, D məsafəsi. Yaşımla göstərim qüvvənin qolunu buradan. Baxın, uzantısına, bu qırıq-qırıq xətlər uzantıdır. Uzantıya perpendikulyar olmalıdır. Gördüyünüz kimi, baxın, perpendikulyar oldu. Bura biz deyək, D1 deyək. Deməli, bura F2 ilə işarə eləmişəmsə, onda burada D2 deyəm. Buranı da F1 ilə işarə eləmişəmsə, burada olsun D1. D1 deyib, D2 yazıram. Deməli, oldu nə? Bura D2, burada D1. Hansı qüvvənin qolunun uzantısıdırsa, yəni həmin ondan da işarə edirik. Məsəl üçün, belə bir bizə formal çubuq verər. Burada müəyyən bir deməli, bıçaqdır burada. Alfa bıçağı. Deməli, bura
bir ipdir. İpdə yaranan qüvvə T-dir, gərilmə qüvvəsi. Onda bu qüvvə ilə bu deməli burada olsun bizdə burada o kütlə mərkəzi fırlanmaq olur. Buradan bu qüvvəyə qədər çəkilən perpendikulyar uzunluğu. Onda buradan perpendikulyar çəkək qüvvəyə baxın çəkdik. Gördüyünüz kimi perpendikulyar. Bunda biz bu məsafəyə deyirik D məsafəsi. Qüvvə çubuqla müəyyən bir bucaq əmələ gətirərsə, onda qüvvənin qolu belə tapılır. D bərabərdir L sinus alfa. Onda qüvvə momenti də L bərabərdir FD deyildi. F vurulsun D. D-nin yerinə L sinus alfa yazanda onda olur F vurulsun L sinus alfa. Hər hansı bir bucaq əmələ gətirərsə, məsəl üçün bu formalı. Burada göstərdiyim kimi. Burada deməli sinus alfa deyərkən, onda gəlin bu qeydlərimizi də deyək ki, alfa bərabərdir 0 olarsa, onda qüvvə və yaxud da ki uzantısı fırlanma nöqtəsindən keçir. Fırlanma nöqtəsindən. Bu zaman deməli qüvvə qolu və qüvvə momenti hər ikisi 0 olur. Yəni D də bərabər 0 olur, M də bərabər 0 olur. İkinci halda deməli alfa bərabərdir 90 dərəcə olarsa, onda fırlanma nöqtəsindən keçən oxa perpendikulyar olar qüvvənin qolu və qüvvə momenti. Onda 90 dərəcə olanda biz deyirik ki, M də, D də hər ikisi maksimum qiymət alar. Yəni bizə deyər ki, D nə zaman 0 ola bilər, qüvvə qolu, qüvvə momenti nə zaman 0 olar? Deyirsiniz ki, alfa bərabər 0 olanda. Nə zaman maksimum olar deyərsə, alfa bərabər 90 dərəcə olanda. İndi məsəl üçün bu nə deməkdir? Gəlin bunu bəlkə də dedim, başa düşmədiniz. Bir nümunə əsasında göstərim sizə. Tutaq ki, deməli bura olsun. O nöqtəsini qeyd edək. Burada bir deməli F1 bərabər F götürək. Burada F2 bərabərdir F. Burada isə F3 bərabərdir F. İndi baxaq görək. Deməli necə olacaq? Biz dedik ki, nə zaman deməli 0 olurdu? Bucaq 0 olanda, alfa 0 olanda. Onda alfa harda baxın, buradan gələndə bu hissədə 0 olur. Deməli F3-də 0 olur. Onda bu hissədə 0-dırsa biz deyirik ki, D3 də bərabərdir 0, M3 də bərabərdir 0. Nə zaman maksimum olurdu? 90 dərəcə olanda. Baxın 90 dərəcə. Hansıdır 90 dərəcə? F1 qüvvəsi. Onda deyirik ki, D1 digərindən D2-dən böyükdür. Bu müəyyən bir bucaq əmələ gətirir. Bu D2 isə, bu F1 isə 90 dərəcə. Onda deyirik ki, D1 böyükdür D2-dən. Və yaxud M-lə də ifadə edə bilərik bunu. M1 böyükdür M2-dən. Bu formada. Sonra qüvvə momentinin hesablanmasında bəzi deməli qaydalar var. Məsəl üçün tutaq ki, belə bizə belə qüvvələr verir. Məsəl üçün bu nöqtədən bir qüvvə çəkək. Yuxarıya doğru. Məsələn, nə deyək? Deməli, FY bərabərdir. Deməli, neçə? Bunu aşağıdan çəkim, biraz daha böyüdüm onu. Deməli, FY bərabərdir. Hər damanı 1 newton götürsək biz, onda olacaq 3 newton. Digər, buradan F1-i qeyd eləyək. Bu olsun Fx bərabərdir 1 damada, onda 1 newton bunu götürək. İndi biz buradan nə etməliyik? Momentlər qaydasını tapaq. Görək, bu momentlər qaydası nədir? Burada isə bir F nöqtəsini qeyd eləyək. Bu da olsun, deməli, F. İndi, gəlin birinci halda qüvvələrin qollarını tapaq. O nöqtəsində qeyd eləyək bir nöqtədə, deməli, eləyək o nöqtəsini tutaq ki, burada.
İndi gəlin hər birinin qolunu tapaq. F1 qüvvəsinin qolu demişdik ki, qüvvəyə və yaxud da ki, qüvvənin uzantısına çəkilən perpendikulyardır. Baxın, onda hara olacaq bunun qolu? Deməli, baxın, bu hissə olacaq. Neçə damadır? 1 dama. Onda 1 damanı 1 metr götürək. Onda olur, bura 1 metr. D1, 1. İndi keçirəm deməli, Y-ə. İndi bunun bəs nə qədər olacaq? Qolu gördüyünüz kimi 1, 2, 3. 3 dama. Onda buradan qeyd edirəm ki, D3 bərabərdir 3. İndi gəlin bunların momentlərini tapaq. Birinci, demişdik ki, x-i tapaq. mx bərabərdir. Qüvvəmiz nə idi? F vurulsun D idi də, momentimiz daha doğrusu. F, onda x-larla işarələmişəm deyə yazın. F1-in 1 newton, deməli, D1-imdəki 1 metr. 1 vurulsun 1, onda olur 1 newton vurulsun metr. İkinci, my hesablayıram. Yenə my-də olur f y vurulsun dy. F-ə demişəm neçə newtondur? 3 newton. 3 vurulsun d3-üm də neçədir? 3-dür. 3 vurur 3 bərabərdir 9 newton. İndi mənə başqa nə deyə bilər burada? Deyər ki, fırladı saat əqrəbi istiqamətində də gördüyünüz kimi, baxın, bu istiqamətdə hərəkət edir də, saat əqrəbi istiqamətində. İndi deyir ki, O nöqtəsinə nəzərən momenti hesabla. Onda yekun momenti tapanda m bərabərdir. My çıxılsın mx. O da bərabərdir. Y-imiz neçə idi? 9. Deməli, x-dakı 1. 9 çıxılsın 1, deməli, oldu 8. Onda my burada neçə tapmışdıq? 9. Bu birini tapmışdıq 1. Y x-dan böyükdürsə, onda biz deyirik ki, O nöqtəsinə nəzərən yekun moment saat əqrəbi istiqamətində olacaq. Bax, ona görə də mən 9-dan birini çıxdım. Əgər bu tapdığım mx daha böyük olsaydı, onda mən mx-dan my çıxacaqdım və deyəcəkdim ki, saat əqrəbinin əksi istiqamətindədir. İndi gəlin momentlər qaydasından danışaq. Deməli, momentlər qaydası nədir? Fırlanma mərkəzi yerinə yetirən cismin tarazlıqda qalması üçün cismə təsir edən qüvvələrin momentlərinin cəmi sıfıra bərabərdir. Yəni ki, belə deyək də, biz bu cümləni daha sadə dildə belə ifadə edirik ki, cismi saat əqrəbində fırladan qüvvələrin momentlərinin cəmi saat əqrəbində fırladan qüvvələrin momentlərinin cəminə bərabər olarsa, cisim bu zaman neynir? Deməli, tarazlıqda qalır. Məsəl üçün, nə deməkdir? Bu göstərək. Bura bir dayaq qoyaq. O nöqtəsi olsun bura. Burada F1. Burada göstərək. F2. Buranı F3 qeyd edək. Bu hissəni isə F4. Deməli, gördüyünüz kimi F4 qüvvəsi bu istiqamətdə hərəkət edir. F1 qüvvəsi bu istiqamətdə hərəkət edir. F2 bura, F3 də bu istiqamətdə. Onda bəs burada cismin tarazlıq şərti necə qorunacaq? Onda dedik ki, saat əqrəbində fırladan momentlərin cəmi ilə saat əqrəbinin əks istiqamətdə fırladan momentlərin cəmi bir-birinə bərabər olmalıdır. Biz qüvvələrlə ifadə eləmişdik. M də demişdik ki, F-dir də, düzdür. Onda necə olacaq? M1, baxın M1 burada. Bu. Və bununla eyni istiqamətdə olan, deməli, hansıdır? Mən bunu hansı istiqamətdə göstərmişəm? Bir dəqiqə. Hə. Onda M1 plus M3 bərabərdir M2 plus M4-ə. Biz bu şərtə nə deyirik? Deyirik ki, cisimlərin tarazlıq şərti. Ümumiyyətlə, bütün sadə mexanizmlərin hər biri momentlər qaydasına əsaslanır. Momentlər qaydası ödənilir bütün sadə mexanizmlərin iş prinsipində. İndi, məsəl üçün, gəlin birini qiymətlər verə hesablayaq. Burada yenə bir O nöqtəsi qeyd edək. Artıq qiymətlərini verək ki, hesablamağı tapaq. Deməli, F1 bərabərdir 6 newton burada verək.
F2 bərabər 4 Newton. Sonda görək bu, deməli, çubuq hansı istiqamətdə hərəkət eləyəcək? Buradan F1-in qolu hardan olacaq? Buradan bura. Bizə bunu versin 3 metr. Bu hissəni isə biz tutaq ki, götürək. Biraz buradan çəksəm, biraz böyük götürüm ki, bir-birindən fərqlənsin. Tutaq ki, buranı da verin 5 metr. İndi bizə nə lazımdır? Hansı istiqamətdə olduğunu bilmək üçün mən qüvvə momentlərini bilməliyəm. M bərabərdir FD-dir. Gəlin onda hesablayaq buranı. Onda M1 bərabərdir F1 vurulsun D1, yəni 6 vur 3 bərabərdir 18. Buranın momenti 18 edir. Digər M2-nin momenti F2 vurulsun D2, 4 vurulsun 5, bu da eləyir 20. Deməli, hansı tərəf böyükdür? M2 tərəf. Yəni M2 böyükdür M1-dən. Onda biz deyirik ki, çubuq hansı istiqamətdə? Baxın, bu istiqamətdə. Bu istiqamət hansıdır? Saat əqrəb istiqamətində hərəkət eləyəcək. Yəni, tutaq ki, burada bir nöqtə qeyd eləsək, tutaq K nöqtəsi, onda deyir ki, K nöqtəsi istiqamətində dönür. Yəni, K nöqtəsi istiqamətində enir. Deməli, statikadan danışarkən mexanikanın qızıl qaydasından danışaq. Mexanikanın qızıl qaydasına deyir ki, heç bir mexanizm işdə qazanc vermir. İndi sual olunacaq, nə bilim, qüvvələr veriləcək, nə veriləcək? Deyəcək ki, bu cisim işdə nə qədər qazanc verir? İşdə qazanc sözü gördünüzsə, deyəsiniz ki, heç bir mexanizm işdə qazanc vermir. Yəni, bu nə deməkdir? Yəni, biz qüvvədə nə qədər qazanırıqsa, məsafədə də o qədər itiririk deyə, burada işdə qazanc olmur. Deməli, məsəl üçün, qüvvədə biz K dəfə qazanırıqsa, o deməkdir ki, bizim tətbiq etdiyimiz qüvvə cismin ağırlığından K dəfə azdır. Əgər məsafədə K dəfə qazanmaq, yəni biz belə deyək də, qüvvənin yerdəyişməsi cismin yerdəyişməsindən onda K dəfə yəni az olur. İndi bəs bayaqdan sadə mexanizmlər deyirəm, mexanizmlərdən danışdım ki, deməli, dedim ki, bütün sadə mexanizmlərin iş prinsipi momentlər qaydasına əsaslanır. Bəs bu sadə mexanizmlərdən biz hansını tanıyırıq? Gəlin, indi danışaq, məsəl üçün, linkdən. Artıq linkin bayaqdan şəklini bir neçə və çəkmişəm. Tutaq ki, belə bir linkimiz var. Bura biz qoyuruq 1 N. Burada deməli, əks istiqamətli reaksiya qüvvəsi. Burada bir cisim dayansın. Bunun qüvvəsini qeyd edək F1. Burada isə deməli F2. Bu formada olanda, bu formada gördüyünüz kimi F1, F2, bax, bu qoyduğum bu cisim burada dayanıbsa, biz buna deyirik birinci növ link. Əgər dayağı bura qoyuram, onda dayağın əksinə reaksiya qüvvəsi. Cismi bura qoyuram və bunu bir F1 qüvvəsinə işarə eləyirəm. Burada bir F2 qüvvəsi varsa, biz buna deyirik ikinci növ link. Digəri isə burada. Dayağım buradadır, cismin buradadır. Onda bura F1 qüvvəsidirsə, buranın da F2-dirsə, onda reaksiya qüvvəsi hansı istiqamətdə olacaq? Bax, bu aşağıya doğru olacaq, N reaksiya qüvvəsi. Biz də buna deyirik, deməli, üçüncü növ link. Məsəl üçün, yazım bura, üçüncü növ. Məsəl üçün, kəlbətindir, çəkicdir, bunlar birinci növ linklərə aiddir. Məişətdə istifadə elədiyimiz. Arabadır, sonra nə misal göstərə bilərəm mən sizə? Qosunduran olur, dəmir. Bax, onu ikinci növə misal göstərə bilərik. İnsanın qoludur, bilək hissəsi, bax, bu hissəsi, bu hissə. Biz bunun, deməli, üçüncü növ linkə misal göstərə bilərik. Ümumiyyətlə, yadda saxlayın ki, üçüncü növ link heç vaxt qüvvədə qazanc vermir, əksinə, yəni itirir də. Bu zaman biz qüvvədə qazanc vermir, deməli,
itirirsə, biz deyirik ki, o zaman biz neynədik? Məsafədə qazandıq. Məsəl üçün, insandır, bir hündür 15 mərtəbəli binadır. 15 deməyim, 15 biraz çox böyük. Məsələn, 10 mərtəbəli binadır. İstəyir ki, bu lift işləmir də. Deyir ki, mən bu binanı daha tez çıxmalıyam da, yəni tez çıxmalıyam. Deməli, biri var yavaş-yavaş çıxsın, zamanı çox geçsin. Bir də var ki, bu məsafəni qaçsın da, qaçsın. Məsafədə qazanır, yəni məsafəni daha tez çıxır da, yəni zamanı da daha az gedir, amma enerjisi gedir də. Yəni biz bunu belə deyə bilərik. İndi lincin qüvvədə qazancını biz necə hesablayırıq? Bəs indi sual verə bilərsiniz ki, nə bilək ki, qüvvədə nə qədər qazanc verir linc? Bunun özünün bir düsturu var. Düsturumuz belədir. Qüvvədə qazanc K hərfi ilə işarə olunur. K bərabərdir böyük qolu bölünsün kiçik qol. Və yaxud da qolun qiyməti yoxdursa, D-nin qiyməti yoxdursa, onda qüvvə də ola bilər. Böyük qüvvə, məsələn, F2 böl F1. Burada mütləqdir ki, F2 F1-dən böyük olmalıdır. Yəni, böyüyü kiçiyə bölür. F1 böyük olsaydı, onda F1 böl F2 yazacaqdım. Məsəl üçün, indi belə bir misal deyim sizə. Yenə belə bir çubuq çəkim. Bunun bu F1 qolu olsun. F1 qüvvəsi olsun. İndi buradan dayaq yerləşdirək. Dayağa qədər olan məsafəyə biz demişik qolu. Buranı olsun 2 metr. Bu da olsun F2. İndi bizə də bir də ümumi qolu verib ki, 12 metrdir. Biz demişik ki, böyük qolun kiçik qola nisbəti və yaxud böyük qüvvənin kiçik qüvvəyə nisbəti. Nə burada böyük qüvvəni verib, nə kiçik qüvvəni verib. Nə böyük qolu verib, nə kiçik qolu verib. Amma biz nə edə bilərik? Buradan böyük qolu tapa bilərik. Ümumi uzunluq, çubuğun uzunluğu nə qədərdir? 12 metrdir. Onda biz böyük tapa bilərik də. 12-dən 10-unu çıxaraq eləyər 10. Biz demişik ki, böyük qolu kiçik qola bölüb qüvvədə qazancı tapa bilərik. Yəni, 10-u bölərik 2-yə, bu da bizə verər 5. Məsəl üçün, buranı da verərdi, tutaq ki, 20, buranı da 10 verərdisə, başqa bir şəkil kimi düşünün bunu. Onda qüvvənin qollarını verməzdi. Onda mən yenə 20-ni 10-a bölüb qüvvədə qazancı tapa bilərdim. Sonra əgər bu oldu birinci hal. İndi ikinci halda əgər lincin bir ucundan yük asılıb, digər ucuna da qüvvə tətbiq olunur. Burada görürsünüz ki, ikisinə də qüvvə tətbiq olunur. İndi bir dənə bizə tutaq ki, linç verər, birindən bir cisim asılar, M kütləli cisim, digərindən isə qüvvə verər. Və yenə burada bir deməli dayaq nöqtəsi verir. Buranı verir bizə tutaq ki, 2 metr, bayaqki kimi buranı da verir 12 metr. İndi biz buradan necə tapa bilərik bunu? Deməli, biz böyük, burada qüvvənin qolunu, qüvvə qolunu böləcəyik yükün qoluna. Yenə baxın, bayaqki kimi. Bayaq demişdik ki, qüvvə, indi burada yükün qoluna bölürük. Yenə eyni şeyə gəlib çatırıq. Deməli, qüvvənin qolu nə qədərdir burada? Deməli, onda bu bayaqkının əksinə olacaq, əgər bir cisim verilərsə. Qüvvənin qolu nə qədərdir? 2 metrdir. Bəs yükün qolu nə qədərdir? Baxın, yük buradan asılıbdır, M kütləli. Bunun qolu isə 12-dən yenə 2-ni çıxırıq 10. Onda 2 bölünsün 10. Bu da bizə verəcək. Deməli, 5-də 1 və ya 0-dan 10-da 2. Onda görürük ki, K nə oldu? 1-dən kiçik oldu. K 1-dən kiçik oldu. Bayaqçında K 1-dən böyük olmuşdu. Onda bu nə deməkdir? K 1-dən kiçik, K 1-dən böyük. Bizim belə bir şərtimiz var ki, K nə idi? Qüvvədə qazanc. K böyükdür 1 olarsa, biz deyirik ki, linç qüvvədə qazanc verir. Plus qüvvədə qazanc deməkdir. K kiçikdir 1-dənsə, onda qüvvədə qazanc vermir. Yəni, qazanc vermirsə nə edəcək? Təbii ki, itki verəcək.
Bir də əvvəlki K bərabərdir 1 olarsa, onda nə baş verir? Nə qazanar, nə də itirir. Yəni, heç bir dəyişiklik baş verməz. Gəlin, indi bir neçə biz linklə bağlı məsələlərə baxaq. Ümumiyyətlə, abituriyentlərin ən çətinlik çəkdiyi hissələrdən biridir bu tarazlıq məsələləri. Bunu bölək biz, deməli, neçə hissəyə bölək? Təxminən 8 hissəyə bölək də 1, 2, 3, 4, 5, 6, 7, 8. Deməli, linci birləşdirək lincimizi. İkinci də. Burada bir F qüvvəsi qeyd edək. Bizə bu F qüvvəsi lazımdır. F bərabərdir sol. Burada deməli, tən ortadan bir cisim asaq, M kütləli və bu kütləni də verək 3 kiloqram. İndi biz nə etməliyik? Bu F qüvvəsini tapmalıyıq. Gəlin tapaq. Deməli, momentlər qaydası dedik ki, ödənməlidir. F1 vurulsun. Deməli, L1 bərabərdir. F2 vurulsun L2. F1 vurulsun. Gəlin, baxaq görək. Dayağa qədər buranı biz F1-imizi bizə F götürək. F1-imizi F götürək. Dayağa qədər olan məsafəmizi sayaq. Deməli, 1, 2, 3, 4, 5, 6. Onda F-i vuraq 6-ya bərabərdir. F2-miz isə burada tən aşağıdan mərkəzinə doğru, deməli, MJ-dir də, gördüyünüz kimi MJ-dir. Onda bunun yerinə MJ qoyaq. MJ vurulsun L2-miz. Bəs bunun nə qədərdir dayağa qədər olan məsafəsi? Gördüyünüz kimi 1, 2. Onda bunu da 2 qeyd edək. Onda biz buradan nə edəcəyik? Bu 2 ilə bu 6 gedər, burada 3 qalar. Onda F-i tapanda 1, 2, F bərabərdir. MJ bölünsün 3. Məsələ özü həmişə bizə J-ni verir ki, 10-dur. M-imiz də 3-dür. 3 vurulsun 10, bölünsün 3. Bu da bizə verəcək neçə? 10. Üstlər ixtisar gedir 10. Sonra başqa bir nümunədə qeyd edeyim. İndi mən F-i buradan qeyd edirəm. F-i buradan. Yenə bunu 8 yerə bölüm. Artıq bu deməli qoyun buradan bunu. Bura tən mərkəzindən aşağı hər zaman nə olur? MJ olur. Düzdür? Yenə buradan F-i tapacağıq. Deməli, gəlin artıq qaydamızı bilmişik. F1 vurulsun L1 bərabərdir. F2 vurulsun L2. F1-imiz F-dir. L1-imiz dayağa qədər olan məsafəmiz nə qədərdir? 1, 2, 3. Onda vururam 3-ə bərabərdir. F2-mizi nə ilə işarələmişik? Demişik ki, MJ-dir. MJ-nin bəs dayaqdan olan məsafəsi nə qədərdir? Gördüyünüz kimi 1,1. 1. Onda buradan F-i taparamsa F bərabərdir, MJ bölünsün 3. Düzdür. Tutaq ki, MJ-ni mənə vermir. Tutaq ki, MJ-ni mənə verib 90. Onda 90-ı bölürəm 3-ə eləyir 30. Bu formada. Sonra, məsəl üçün, sizə belə bir məsələ verər. Yenə bölək. Bu tən mərkəz olur nə? Həmişə yadda saxlayın. Nə olur? MJ olur. Dayağımızı yerləşdirək bu ikinciyə. Burada bir bizə verir. Burada bir yay verir. Biz həmişə demişik ki, yay buradan bağlanır. Yayın əksi istiqamətdə yaranan qüvvəyə biz nə demişdik? Burada yayda yaranan qüvvəyə deməli elastiklik qüvvəsi. Onda bu hissə olacaq F elastiklik. F elastikliyin düsturu nə idi? Kx. Düzdür. İndi gəlin hesablayaq. Biz deyirik ki, yenə eyni qayda F1 vur L1 bərabərdir. F2 vur L2. F1-imizin yerinə deməli elastiklik yazır. Elastikliğimiz nədir? Kx. Yazaq
kx vurulsun L. Dayağa qədər olan məsafəmizi sayırıq. 1, 2, 3, 4, 5, 6. Yazaq 6 bərabərdir. F2. F2'miz nədir? MJ. Yazıram. MJ vurulsun. MJ-nin dayağa qədər olan məsafəsi nə qədərdir? 1, 2. Vururam 2'yə. Bu 2 ilə 6 çıxsaydı, burada 3 qaldı və tutaq ki, məndən nə deyir? Sərtliyi verir. K bərabərdir 2. Newton bölünsün metr. Cismin kütləsini verir. M bərabərdir 6 kiloqramdır. Deyir ki, uzanma sərfdə x sərfdir. X bərabərdir mg bölünsün k-yə. M-i 6, J-ni də verir məsələ 10. Bölünsün k-nı da 6 verir. Yox, k-nı 2 demişdim. K-nı da 2 versin. Onda bu da olacaq nə? Deməli, nəsə səhv eləmədim ki. Burada mən ixtisar aparmışdım. Yenidən yenə aparmadım deyəsən. Deməli, nə yazıram? Belə qaldı mənim məsələm. Kx vurulsun 3 bərabərdir mg-yə. Buradan mən x-i tapıram. X bərabərdir. Mg bölünsün artıq 3k olacaq. Onda burada bunu 3'ə vuracam. Onda bu 3 ilə bu deməli 2 vur 3 6. Bu da 6 ixtisarıdır. Yerdə qalır deməli 10 metr. Sonra başqa birinə də bir nümunəyə də baxaq. Yine bölək bunu. Tam mərkəzdən aşağıya doğru həmişə mg-ni yazırsınız. Mg-ni bizə verir, çubuğun çəkisidir bu. Çəkisini versin 300 Newton. Bu ikinci hissədə deməli, buradan bir qüvvə götürək, buradan da bir. Bunları bağlayaq, bir ipdən bağlayaq. İpdə yaranan qüvvələrə biz artıq demişik gərilmə. Bura olsun T1, burada olsun T2. İndi deyir ki, çubuğun çəkisi 300 Newton olarsa, iplərin gərilmə qüvvəsini hesablayın. Gəlin indi birinci biz tutaq ki, T2-ni hesablayaq. T2-ni hesablayıramsa, onda belə yazıram. MG vurulsun. Deməli, buranı biz dayaq götürək. Bax, birinci bu hissəni götürək, tutaq ki, dayaq. Bax, dayağı bura nəzərən hesablayaq. Onda MG vurulsun 2 bərabərdir. T2 vurulsun. Deməli, onda bu T1-ə baxmıram da, mən T1-imi dayaq götürdüm. T2 nə qədərdir? 1, 2, 3, deməli 1, 2, 3, deməli oldu 4, 1, 2, 3. Mən buranı səhv qeyd eləmişəm. Bura 4-dür, bura 3 yazmışam. Onda bunu bir dənə də əlavə edeyim bura. Bir dənə də əlavə edeyim. Və T2-mi buradan qeyd edeyim. Tutamaların sayı düz olmayanda misal düz çıxmır. 1, 2, 1, 2, 3, 4, hə. Bunu buradan alayım. Onda indi məsafəni artıq hesablaya bilərəm. 1, 2, 3, 4, 5. Onda oldu 5. T2 vurulsun, deməli 5. İndi buradan T2-ni tapa bilərəm. T2 bərabərdir. MG vur 2 böl 5. MG-ni məsələ verib mənə 300. 300-ü vuraram 2-yə, bölərəm 5-ə. Bu da mənə verir neçə? 60, 62, 120. Ay, seçdim, sıfırın bir artıq getdi. 120. Deməli, indi bəs mən buradan T1-i necə hesablayaram? Deməli, onda ikinci qayda görürük ki, biz T1 ilə T2, burada T2-dir. T1 də istiqaməti yuxarıdır. Gördüyünüz kimi T2-ni də. MG isə aşağı. Biz demişik ki, Newtonun 3-cü qanununa əsasən təsir əks təsirə bərabərdir də. Yəni T1-in üzərinə T2 gəlmək bizə MG-ni verəcək. Biz artıq T2-mizi tapmışıq ki, 120 Newtondur. Onda T1-imiz buradan nə eləyəcək? 300-dən çıxırıq. 120 bizə verir 180. Biz bu məsələni həmçinin dayağı T1 götürdük. Dayağı T2 də götürüb həll edə bilərdik. Yenə də heç bir fərqi olmayacaq. İstəyirsiniz, baxaq. Məsəl üçün, dayağı bura qoyuram. Rəngini dəyişim. Neysə belə. Dəyişmədi. Hə, dayağı
buradan qoyaramsa, onda MJ-nin dayağa qədər olan məsafəsi nə qədərdir? 1, 2, 3. Onda belə yazsam, MJ vurulsun 3 bərabərdir. Artıq T1 vurulsun. 1, 2, 3, 4, 5. Onda T1 vurulsun. Olacaq 5. Yenə eyni qayda ilə həll edəcəyik. Yenə də onda bu tərəfdən nə tapırıqsa, yəni bayaqki kimi yenə eyni qayda T1 plus T2 MJ. Onda deməli T1 də bərabərdir. MJ çıxılsın T2 olacaq. Bu formada deməli yenə həll eləyirik.